Bipolar bozukluğun adından yola çıkarsam bir iki demektir. Polar kutup demektir. İki kutup olan hastalıktır. Bir kutupunda hastalığı özün enerjinin artmasıyla, yuxuda ehtiyacın azalmağıyla, çox danışmaqla, çox pul xərcləməklə, çox aktiv olmaqla, məsələn gündəlik işlərdə həddindən çox iş görməklə və yaxud da bir hədəfə istiqamətlənmiş davranışların miqdarında kəskin artma ilə biruzə verən və ən az bir həftəlik bu prosesin davam etdiyi bir vəziyyətdir. Buna maniakal epizod deyirik. Bu vaxt diqqət artır. Amma eyni zamanda diqqəti davam etdirməkdə pozulur. İnsanlar danışanda çox danışmaqlar olur, amma müxtəlif mövzulardan daha çox danışırlar. Mövzular tez-tez dəyişər. Çox vaxt bir-birinin arasında da bir əlaqə tapılmaz. Qıraqdan o dəqiqə seçilir, bu adamda bir dəyişmə var deyilir. Maniakal epizodda təxminən bu cür olur. Maniakal epizod elə bir problemdir ki, bunu sezməmək mümkün deyil. Yaxınlar tərəfindən həmən hiss olunan bir problemdir. Bir də hipomaniakal epizod var. Bu hipomaniakal epizodda, maniakal epizoddan fərqli olaraq, ətrafdan həmən hiss olunacaq qədər bu saydığım problemlər artmır. Gündəlik işə mani olmur, amma enerji də yenə artmalır, yuxu ehtiyacında yenə azalmalır, çox danışmalır. Belə insanlar riskli davranışları çox olur, impulsiv hərəkətləri çox olur. Maniakal epizod çox bilinəndir. Dolayısıyla bunu bir başqa hadisə olmadan da insanları, yaxınları daha çox xəstəxanaya ya da yanımıza gətirirlər. Hipomaniakal epizodda isə daha çox nə zaman gəlirlər? Deyəlim, heç vaxt istifadə etmədiyi zərərli vərdişlərdən istifadə etməyə başlayır və yaxud da bankdan lazımsız miqdarda kredit götürmələrlə və yaxud da yaxın adamlardan borc almaqla və yaxud da riskli maşın sürməklə, riskli hərəkətlər etməklə daha çox davam edir və bunları görüb sezən və yaxud da problem olanlar da gəlir. Bu qütbün bir tərəfidir, bipolar xəstənin qütbün bir tərəfidir. Digər qütb isə depressiyadır. Depressiya daha çox bəlkə bilinəndir. Depressiyada nə olur? Enerjisizlik olur, keyifsizlik olur, yuxun miqdarında artma olur. Maniakal epizodda insanlar 3 saat, 4 saat yatır və gün ərzində enerjik olurlar. Yatmağa ehtiyacları olmur, amma depressiyada yatmağa hər gün ehtiyacları var, hər saat ehtiyacları var. Yuxuya ehtiyac çoxalır, amma yuxu miqdarında dəyişmə ola bilər. Gerçək yuxuda az və yaxud da çox ola bilər. İştah dəyişir, azalır və yaxud da çoxalır. Cinsəl istək də eyni zamanda daha çox azalmağa meyllidir. Enerji azalır. Bu depressiyadır, depressiya tərəfidir. Unipolar depressiyadan, yəni bildiyimiz major depressiv pozuntudan fərqli olaraq bunun müalicəsi tam fərqli istiqamətdə gedir. Əgər bipoların depressiyasıdırsa. Bir çox halda bipoların depressiyası ilə unipolar, yəni tək depressiyanı ayırmaq bir-birindən çətin olur. Çətin olmağın səbəbi bundan irəli gəlir. Hər ikisində təxminən şikayətlər eynidir, amma bipoların anamnezində, yəni əvvəlki tarixçəsində baxanda mütləq o hipomaniakal ya da maniakal epizodlardan birini görmüş oluruq. Onu görürsə, onda tipik depressiya kimi müalicə etmək ona fayda göstərmir. Bipolar kimi müalicədən də xəstələr sağalırlar. Diqqət ediləcəkləri ən böyük şey nədir? Yuxunun, xüsusilə də gecə yuxusunun nizamlı olmasıdır və içiləcək dərmanın davamlı gündəlik içməkləridir. Belə olanda xəstələr stabil olurlar. Müalicə müddəti, əgər biz bipolar diaqnozu qoyduqsa birinci epizodda, onda ən az 4 il dərmanı davam edərik. 4 il müddətində təkrarlanma olmazsa dərmanı kəsərik. Əgər təkrarlanma olarsa yenə bir 4 il və yaxud da ömür boyu dərmanı verərik. Daha çox görsənir 30-lu yaşlarda, amma 5 yaşından 60 yaşına qədər bipolar xəstəliyi görsənə bilər.